Hər vaxtınız xeyir olsun, növbət və dəyərli izləyicilərimiz. ASTV xəbər izləyirsiniz. Studiyada Samira Mustafayevadır. Prezident İlham Əliyevin ünvanına təbrik məktubları gəlməkdə davam edir. Malayziyanın baş naziri Ənvər İbrahim dövlət başçısını yenidən Azərbaycan prezidenti seçilməsi münasibəti ilə təbrik edib. Azərbaycan növbəti dəfə mötəbər tədbirə ev sahibliyi edir. Asiya ölkələrini birləşdirən region və qlobal problemləri həll edici məsələləri müzakirələrə dayanıqlı arenaya çevrilən Azərbaycan növbəti 2 il ərzində Asiya Parlament Assambleyasına sədrlik edəcək. ...2023-cü ilin noyabr ayında Asiya Parlament Assambleyasının İdarə Edici Şurasının Türkiyənin Antalya şəhərində keçirdiyi iclasda Azərbaycan qurumun 2024-cü və 2025-ci il üzrə sədri seçilmişdi. Bugündən etibarən isə Asiya Parlament Assambleyasının 14-cü plenar sesiyası öz işinə başladı. 40 ədək ölkənin parlament nümayəndə heyəti, ona yaxın ölkənin spikeri, siyasi, iqtisadi, büdcə, sosial və mədəni sahələrə dair məsələlərin müzakirəsi üçün bir araya toplanıb. Təbii ki, parlament sesiyasında bir sıra diqqət çəkən çıxışlar da oldu. Azərbaycanda, regionda uzun müddətli sülhün və sabitliyin təmin olunması üçün böyük səylər göstərir. Azərbaycanın Ermənistanın münasibətləri normallaşdırılması və sülh sazişinin imzalanması təklifi beynəlxalq hüququn əsas prinsiplərinə əsaslanır. Ermənistanın 3 ildən artıq siyasi və hərbi təxribatlarından sonra sülh sazişinin imzalanması hələ də mümkündür. Aktual mövzular, maraqlı çıxışlar, səsləndirilən əksər fikirlərdə regional və qlobal problemlərin həllində ölkəmizin mühüm rol oynayacağından əminlik ifadə olundu. Bu dönəmdə gerçekleştirilen Asya Parlamenter Assemblesi toplantısının tarihi bir dönemin öncüsündə fevkalade önəmli olduğunu ifadə etmək istərim. Büyük bir vukufiyyətlə bu görevi yürütəcək olan Azərbaycan Milli Meclisi Başkanı Değerli dostum sahibe Gafarova hanımefendinin inşallah aldığı bayrağı çok daha yukarıya taşıyarak ülkelerimiz arasında, parlamentolarımız arasında ve parlamenterlerimiz arasında işbirliğini de artıracak çalışmaları gerçekleştireceğine eminim. Bugün Azərbaycanda Asiya Parlament Assambleyasının keçirilməsi və Azərbaycanın çox mühüm parlamentlərarası diyalog platformasının sədrinə çevrilməsi bir daha Azərbaycanın regionda artan rolundan və müxtəlif sahələrdə mühüm tərəfdaş olduğundan xəbər verir. Plenar iclas çərçivəsində Assambleyanın İqtisadiyyat və Dayanaqlı İnkişaf Daimi Komitəsinin iclası da keçirildi. Əminəm ki, bizim əməkdaşlığımız əl-ələ versin. Güc və sabitlik əldə edə bilərik. Bu, hamımız üçün çox faydalı olacaq. Tayland parlamenti və Azərbaycan parlamentlərinin sədrlərinin görüşü oldu və çox maraqlı müzakirəmiz baş tutdu. Bu, iki ölkə arasında dostluq əlaqələrin nümunəsidir. Asiya Parlament Assambleyasının illik büdcəsi və növbəti il üçün xərclər smetası təsdiq edildi. Bu məsələ 14-cü plenar sesiyası çərçivəsində qurumun Büdcə və Planlaşdırma Komitəsinin iclasında müzakirəyə çıxarıldı. Müzakirələrdən sonra isə Asiya Parlament Assambleyasının illik büdcəsi təsdiqləndi. Rəhilə Rafiqqızı, Nuray Mustafa, Kamran İsayev, Xalid Əliyev, Nuran Ələkbərli, ASTV Xəbər. Xocalı rayonunun Malıbəyli kəndində əsir və girovların saxlanıldığı tikili aşkar olunub və daha əvvəl orada su dəyirmanı olub. 30 illik işğal dövründə isə tikilidən ora əsir və girovları saxlamaq üçün istifadə ediblər və buna deməyə daha doğrusu tikildə aşkarlanan izlər əsas verir. Əməkdaşlarımız eyni zamanda Malıbəyli kəndində tarixi, dini abidələrimizə qarşı törədilən cinayət əməllərini də lentə ala biliblər. Xocalı rayonunun Malbəyli kəndi ərazisindəyik. Daha doğrusu kənddən təqribən 2-3 kilometr kənarda. Bura kəndin ərazisidir, ərazi dağlıq ərazidir və bu dayandığımız yer köhnə dəyirman adlanan ərazidir. Burada bir zamanlar belə deyək, taxıl üyütmək üçün dəyirman olubdu və məndən sağda da burada həmin dəyirmanın yardımcı binasıdır. Bu dəyirmanın binasının indi içərisinə daxil olacaq. Ümumilikdə təqribən 10-12 metr uzunluğu var binanın. Bina iki hissəyə bölünüb. Bax, burada görürsünüz, daha bir dəmir barmaqlıqlar var.
Burada Azərbaycanlı əsirlər saxlanılıb. Bax, bu gördüyünüz kiçik, qaranlıq, çox da soyuq olan yerdə min bir əziyyətlə, min bir dəhşət görən, min bir istirab görən Azərbaycanlı əsirlər saxlanılıb. Burada saxlanılan Azərbaycanlı əsirlərə, işgəncə görən Azərbaycanlı əsirlərə nəzarət edən şəxslər saxlanılıbdır və ətrafa da diqqət etdikdə isə burada həqiqətən də həyat nişanələri yoxdur. İşğal dönəmində tarixi, dini abidələrimizi dağıdan ermənilər, təbii abidələrimizi də məhv etməkdən çəkinməyiblər. Yaşı minilliklərlə ölçülən bu çinar ağacının diametri 20 metrdən artıqdır. Amma işğal dönəmində ermənilər bu tarixi çinar ağacını da yandırıblar. Düzdür, ağacın hazırda gövdəsi yoxdur, amma kökü bu torpaqlarda olan bu ağac yenidən həyata qayıdır. Hər daşda, hər qayada ermənilərin vəhşiliklərinin izləri var. Hətta ağaclarda belə. Gördüyünüz bu incil ağacının üzərinə də bıçaqla xaçqarlar çəkilib. Sanki ermənilər bu ağacları belə erməniləşdirmək istəyiblər. Malbəyli kəndində tarixi abidələrdən biri də məşhur Malbəyli hamamıdır. Düzdür, hamamı bütövlükdə sizə göstərə bilməsək də, ondan geriyə qalan xarabalıqları göstərə bilirik. Bu hamam da digər tarixi abidələr kimi işğal dönəmində erməni vəhşiliyinin qurbanı olub. Fevralın 22-sində axşam saatlarında Yasamal rayonu İzmir küçəsində kafelərdən birində güclü yanğın baş verib. Yanğın səbəbindən qeyd olunan küçədə hər iki istiqamətdə avtomobillərin hərəkətinə məhdudiyyətlər qoyulub. Dövlət yanğından mühafizə xidməti və xüsusi riskli xilasetmə xidmətinin qüvvələri dərhal hadisə yerinə cəlb olunub. Yanğın söndürənlərin çevik müdaxiləsi sayəsində kafedə baş vermiş yanğının genişlənməsinə imkan verilmədən qısa müddətdə söndürülüb. Dörd dəqiqə ərzində yanğın söndürmə bölmələri hadisə yerinə çatmış. Yanğının kəşfiyyatı zamanı məlum olmuşdur ki, yaşayış binasına bitişik, yüngül konstruksiyadan ibarət kafe kimi fəaliyyət göstərən iki obyekt yanmışdır. Yanğın nəticəsində kafenin biri ümumi sahəsi 90 kvadrat metr sahədə artırma hissəsi tam yanmış. Ona bitişik olan kafenin 144 kvadrat metr sahədə dam örtüyünün 30 kvadrat metr sahədə dam örtüyü yanmışdır. Yanğın nəticəsində xəsarət alan olmayıb, təxliyə prosesi baş verməmişdir. Yanğın söndürülərkən yaşayış binası yanğınla mühafizə olunmuşdur. Fevralın 22-sində axşam saatlarında Bakı-Sumqayıt istiqamətində hərəkət edən 6623 sayılı sürətli sərnişin qatarı Pirşağı sahəsində olarkən gərginliyin verilməsində yaranan texniki nasazlığa görə dayanmalı olub. Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinə verilən məlumata görə əraziyə cəlb olunan texniki heyətin dəstəyi ilə nasazlıq aradan qaldırılıb və qatarın hərəkəti bərpa olunub. Sözü gedən hadisə ilə əlaqədar həmin istiqamətdə hərəkət edən qatarların qrafikində qismən kənara çıxmalar müşahidə edilib.
Rusiya Silahlı Qüvvələri Qaradəniz üzərində patrul uçuşu həyata keçirən Fransa təyyarələrini vurmaqla hədələyib. Fransanın müdafiə naziri Sebastian Lecornu RTL radiosuna müsahibəsində bu barədə məlumat verir. Onun fikrincə, Rusiyanın bu cür agresiv davranış sərgiləməsi Ukraynada işlərin qaydasında olmadığından xəbər verir. O, Rusiyanın Sovet İttifaqının soyuq müharibə illərində nümayiş etdirdiyi agresiv mövqeyə qayıtdığını deyir. Qeyd edək ki, Fransaya məxsus təyyarələr müntəzəm olaraq NATO-nun şərq cinahında patrul uçuşları həyata keçirirlər və bu uçuşlar raket buraxılış qurğularının yerini, icra olunan hava bombardmanını və Ukrayna münaqişəsi ilə bağlı digər hərbi aktivliyi izləməyə imkan verir. Par exemple avec nos forces armées. Vous avez au moment où on se parle. Size konkret bir misal gətirim. Bir ay əvvəl Rusiyanın hava nəqliyyatına nəzarət sistemi Qaradəniz üzərində uçan Fransa təyyarəsini vurmaqla hədələdi. Hansı ki, həmin vaxt biz beynəlxalq azad zonada patrul uçuşu həyata keçirirdik. Rusiyanın 2024-cü ildə sərgilədiyi bu davranışın 2022-ci ildə Ukraynanın işğalından əvvəlki davranışı ilə heç bir əlaqəsi yoxdur. Bu da deməkdir ki, Rusiya Ukraynada döyüş meydanında çətin vəziyyətdədir. Tatarstana səfər edən Rusiya prezidenti Vladimir Putin Tu-160 strateji bombardmançı təyyarə ilə ilk uçuş həyata keçirib. Kazan aviasiya zavodunun ərazisindən havaya qalxan təyyarə 30 dəqiqə sonra yenə inib. Putin səsdən daha sürətli hərəkət edən müasirləşdirilmiş bombardmançını bu təyyarənin texniki və döyüş qabiliyyətini yüksək qiymətləndirib. Kreml təyyarənin hərəkət marşrutunun hərbi sir olduğunu da açıqlayıb və 4 yerlik Tu-160 bombardmançısı 12 qanadlı raket və yaxud da ki 12 yaxın mənzili nüvə raketi daşımağa qadirdir. Həmçinin 12 min kilometr məsafəni dayanmadan qət edə bilir. Türkiyənin ilk milli döyüş təyyarəsi Kaan 4 il sonra ordunun inventarına veriləcək. Bunu Türkiyə Prezidenti Recep Tayyip Erdoğan açıqlayıb. Erdoğan ölkəsinin müdafiə sənayesində son illərdə imza atdığı uğurlara da diqqət çəkib və dövlət başçısı Türkiyənin döyüş gəmisi istehsal edən az sayılı ölkələrdən biri olduğunu bəyan edib. Artıq ehtiyacımız olan silahların hemen tamamını kendi imkanlarımızla öyrətə biliyoruz. Bununla yetinmiyor. Dost ve kardeş ülkelere de ihraç edebiliyoruz. Kendi savaş gemisini yapan dünyadaki 10 ülkeden birisiyiz. 5. nesil savaş uçağımız Kaan ilk uçağını başarıyla icra etti. Yaklaşık 15 yıllık bir çabanın, gayretin ve azmin ürünü olan Kaan dünkü testle çok kritik bir eşiği de açtı. Allah nasip ederse 2028 yılı sonunda Kaan'ın hava kuvvetlerimize katılmasını planlıyoruz. Qəzada müharibənin 140-cı gündür Həmasa qarşı əməliyyatları fasiləsiz davam etdirən İsrail ordusu Xan Yunis və Rəfaha növbəti dəfə raket zərbələri indirib, partlayışlar nəticəsində isə 100-ədək fələstinli həlak olub. Ümumdünya Səhiyyə Təşkilatı qəzanın ölüm zonasına çevrildiyi ilə bağlı xəbərdarlıq eləyir. Qəza zolağında silahlı toqquşmalar davam edir. Ərəb mediasının məlumatına görə İsrail ordusunun gün ərzində Həmasa qarşı keçirdiyi 9 əməliyyat 90-dan çox fələstinli sakinin həyatına son qoyub. Artilleriya və hava zərbələrində 132 mülki şəxs də yaralanıb. Hücumlar nəticəsində Rəfah şəhərindəki Əl-Faruq məscidi də ciddi dağıntılara məruz qalıb. İsrailin baş naziri Benyamin Netanyahu növbəti dəfə əməliyyatların davam edəcəyini bildirib. Silahlı qüvvələrin alpinist bölüyündə olan hökumət başçısı hərbçilərlə görüşdə qarşıya qoyulan hədəfdən danışıb. Cənubda bizim bir sadə məqsədimiz var, tam qələbə. Biz Həması məhv etməkdə girovlarımızı azad etməkdəyik. Tam qələbəyə çatana dək dayanmayacaq. Ümumdünya Səhiyyə Təşkilatı isə Qəzzada onsuz da ağır olan humanitar vəziyyətin getdikcə daha da pisləşməsindən narahatlığını ifadə edib.
Qəzza ölüm zonasına çevrilib. Ərazisinin əksər hissəsi dağılıb. 29 mindən çox adam həlak olub. Bundan daha çox adam itkin düşüb. Ölmüş hesab edilir və xeyli sayda yaralı var. Təşkilatın baş direktoru Tedros Adhanom Ghebreyesus növbəti dəfə atəşkəs çağırışı edib. Bizim atəşkəsə ehtiyacımız var. Girovlar azad edilməli. Bombardmanlar dayandırılmalıdır. Bizim maniyyəsiz humanitar yardımın əlçatan olmasına ehtiyacımız var. İnsanlıq qalib gəlməlidir. Yeri gəlmişkən Misir, Qətər və ABŞ Qəzzada atəşkəslə bağlı yenidən danışıqlar aparır. Müvafiq razılıq əldə olunarsa, hələ də Qəzzada saxlanılan girovlar mərhələli şəkildə İsraildə olan fələstinli məhkumlarla dəyişdirilə bilər. İsrailin müharibə kabinetinin üzvü Benny Gantz atəşkəs razılaşmasının əldə olunması istiqamətində səylərin davam etdirildiyini təsdiqləyib. Bundan belə Gantz bir daha vurğulayıb ki, Həmas Ramazan ayına qədər girovları azad etməyə razılaşmasa, İsrail Rəfahda quru əməliyyatına başlayacaq. Xəzər Əbdüləliyev, Fərdə Abbasova, Nigar Etibar, ASTV Xəbər. Qırmızı dənizdə Husi təhdidi davam edir. Yəmən sahillərində Britaniya şirkətinə məxsus gəmi yenidən hücuma məruz qalıb. İnsident Ədən şəhərinin 70 dəniz mili cənub şərqində qeydə alınıb və bu barədə Böyük Britaniya Hərbi Dəniz Qüvvələri yanında Dəniz Ticarət Daşımaları üzrə Koordinasiya Mərkəzinin məlumatında deyilir. Gəmiyə 2 raket zərbəsi indirilib və nəticə itibarilə də yanğın baş verib. Doha Expo 2023-də Azərbaycanın Milli Günü təşkil olunub. Azərbaycan-Qətər münasibətləri iki ölkə arasında əlaqələrin inkişafı barədə məlumat verilib. Ölkəmizin dünyanı narahat edən qlobal məsələlərin həllinə böyük önəm verdiyi və bu istiqamətdə əməli işlər gördüyü diqqətə çatdırılıb. Qətərdə Doha Expo 2023 beynəlxalq bağçılıq sərgisində fəaliyyət göstərən pavilyonlar sırasında Heydər Əliyev Mərkəzinin Ekologiya və Təbii Sərvətlər Nazirliyinin birgə təşkilatçılığı ilə yaradılan Azərbaycan pavilyonu da yer alıb. Fevralın 22-sində Doha Expo'da Azərbaycanın Milli Günü keçirildi. Azərbaycan Prezidentinin köməkçisi, Heydər Əliyev Mərkəzinin direktoru Anar Ələkbərov Azərbaycan-Qətər münasibətlərindən danışaraq bildirdi ki, Azərbaycan Milli Gününün keçirilməsi əhəmiyyətli hadisədir. Bildirildi ki, beynəlxalq bağçılıq sərgisi iqlim dəyişmələri ilə bağlı məsələlərə öz töhfəsini verir. Ölkəmizin dünyanı narahat edən iqlim dəyişmələri ilə bağlı qlobal məsələlərin həllinə böyük önəm verdiyi, bu il COP29-a ev sahibliyi etməsinin önəmi vurğulandı. Doha Expo 2023-ün baş komissarı Badir bin Omar Aldafa da çıxışı zamanı Azərbaycan-Qətər münasibətlərinin son illərdə nəzərə çarpacaq dərəcədə inkişaf etdiyini dedi. Çıxışlardan sonra xalq artisti Azər Zeynalovun ifasında Azərbaycan mahnısı səsləndi. Azərbaycan Dövlət Mahnı və Rəqs Ansamblinin ifasında isə qədim xalq rəqslərimizdən biri olan Uzundərə rəqsi təqdim edildi. Mərasim çərçivəsində Bakı adlı fotosərgi də təşkil olunub. Burada nümayiş olunan əsərlər Azərbaycanın təbiətini və ayrı-ayrı tarixi abidələrini əhatə edir. Sonra Doha Expo 2023 beynəlxalq bağçılıq sərgisindəki Qətər pavilyonuna baxış oldu. 1,7 milyon kvadrat metr ərazisi olan Doha Expo 2023 məkanı Dohanın ən böyük parklarından birində, Al-Bidda parkında keçirilir. Burada ərazi 3 zonaya bölünüb. Pavilyonların təqdim edildiyi beynəlxalq zona, əyləncəli tədbirlərin keçirildiyi ailəvi zona və müxtəlif debatların, konferans və sərgilərin təşkil olunduğu mədəniyyət zonası. Sərgidə 70-dən çox ölkə və 20-yə yaxın beynəlxalq təşkilat iştirak edir. Qonaqlar daha sonra Azərbaycan pavilyonu ziyarət etdilər. Pavilyonumuz qonaqlar arasında çox böyük maraqla qarşılanır. Pavilyonumuz iki hissəyə bölünüb. Birinci hissədə Azərbaycanın zəngin mədəniyyətinə aid eksponatlar nümayiş olunur. İkinci hissəsində isə Azərbaycanın gözəl təbiətinə həsr olunur.
Azərbaycan pavilyonunun mövzusu serginin ümumi mövzusu ile ahenk təşkil edir. Belə ki, burada iqlim zonalarına uyğun müxtəlif bitkilərdən kompozisiyalar təqdim olunur. Pavilyonda xarı bülbülün gözəlliyi də ziyarətçilərə təqdim olundu. Pavilyonda Azərbaycan mədəniyyətinə dair eksponat və məlumatlar yer alıb. Burada xalçaçılıq, miskərlik, şəbəkə kimi xalq sənətkarlığı, milli geyimlər nümayiş olunur. Qonaqların pavilyona ziyarəti zamanı muğam triosunun ifası oldu. Azərbaycan bəstəkarlarının əsərlərindən nümunələr səsləndi. Həmçinin milli mətbəximiz təqdim edildi. Doha Expo 2023-də Azərbaycanın Milli Günü konsert proqramı ilə davam etdi. Expo tədbirlərinə xüsusi önəm verən Azərbaycan bundan əvvəl Milan, Antalya, Astana, Pekində keçirilən beynəlxalq sərgilərdə uğurla iştirak edib və yüksək mükafatlara layiq görülüb. Bu beynəlxalq platformada uğurlu iştirakı ilə seçilən Azərbaycan həmçinin Osaka Kansai Expo 2025 dünya sərgisində təmsil olunacaq. Sədaqət Süleyman, Nicat Qasımov, Orxan Qayıbov, Nigar Etibar, ASTV Xəbər. Sonda 051-511-1956 ASTV Xəbərin qaynar xəttidir. Qarşılaşdığınız hadisələr, mövzular, təklif, elə iradlarınız barədə də WhatsApp və yaxud da ki Telegramdan bizə məlumat verə bilərsiniz. Hesablarımız 24 saat aktivdir. Saatın əsas xəbərlərini təqdim etdik. Görüşmə ümidi ilə. Sağ olun.